Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun təsdiq etdiyi 2019-cu il döyüş hazırlığı planına əsasən Azərbaycan ordusunda ən yaxşı tank bölüyü adı uğrunda yarış keçirilib. Yarışda tank bölmələrinin döyüş hazırlığı yoxlanılıb. Heyətlərin bilik və bacarıqları artırılıb, döyüş vərdişləri təkmilləşdirilib. Komandalar sürücülük, gecə və gündüz vaxtı atış, fiziki hazırlıq və digər məşğələlər üzrə məqbulları müvəffəqiyyətlə yerinə yetirib, eləcə də verilən tapşırıqlar dəqiq vaxtında və düzgün icra olunub. Yekunda ən yaxşı tank bölüyü adına layiq görülən heyət müəyyənləşib.